bilmirəm xına Çingizdir. Ya Çingiz xınadır, ya xına Çingizə çəkir. Naska, sən... Naska. Nə oldu? Naska, Naska elə ilə qaldı. Kiminsə əri pulum çıxınca canım çıxsın deyib. Az! Bəsdirin də! Bəs şey yoxdur evdə! Bu, yadım dəlixanam, bura dəlixanam! Ev deyil! Bax, simişliyindən indi bağlayarsın başımıza kəlağayını, deyə Aysiklət. Azıq yox! Qoyardınız YouTube-a, onlar da adlı sanını xılayaqdı. Bu var! Simiş! Ona bax! Belə həsrət qalmışam. Akışa! Tekli qollara! Mən də əzbərləmişəm, o da onda akışladı belimi sən mənə.